Şefik Halilov. Bir əskər məktubu alıram əldən. Məhəbbət, cəsarət, dəyanət dolu. Neçə tərifçinin təriflərindən bir əskər məktubu gərək yox. Əskər məktubunda torpaq göyərir. Meşələr uzanır üfüqlərə gəl. Əskər məktubunda bir dağ göyərir. Ətək də vətəndir, zirvə də vətən. Əskər məktubunda ana layası. Əskər məktubunda qaya təmkini, bir nişan həsrəti, bir toy həvəsi. Hər sətri keşikli nidası ki. Bir əskər məktubunun yazısından mən də qaşiqiyəm, yoxdur fənalıqlaram. Almışam aləmə, almışam hər yerdə varım. Ocağın sönsə o da mən. Emin ol tutsa suyam, sizdən ayrılmamışam. Hər nə görürsünüzsə oyam. Ruhum övrət ruhundadır. Dik tut başını. Ağlama, ağlama əziz anam. Saxla zəfər müjdəsinə göz yaşını. Qoyma nəm keçməyə kipriklərini. Qeydinə qal. Qalxa bindən belə xəzri. Saçına çəksə sığal. Əyilib üzündən öpsə gilava. Bil ki mənəm. Bir zaman sənə oğul idim, həm vətən idim. İndi vətənim. Bir əskər məktubunun cavabı kətin. Bir əskər məktubunun cavabı asan. Yetişməz əskərə söz məhəbbəti yetişməz. Sözlərin əskər olmasın. Mənim vətənim. Bu qələbə mənim susqunluğum deyil. Mənim ruh səsimin davamıdır. O səssiz dağlarda, o varlı səngərlərdə adımı torpağa yazdım Azərbaycandır. Bu torpaq uğruna can verdim. Amma bugün hər açılan səhərdə, hər ucalan bayraqda yenidən diriyəm, yaşayıram, gülümsəyirəm. Bu qələbə mənim anama təsəllidir. Uşaqları yarım qalmış balalara ümiddir. Xalqıma fəxarətdir. Mən şəhidəm. Amma mən həm də bu torpağın nəfəsiyəm. Bu səmanın azad havasıyam. Hər uşaq baxışında, hər qürurumum Qarabağ Azərbaycandır nidalarında. Yaşayan zəfərdir. Bir əskər məktubunun oxunuşu asan. Bir əskər məktubu o qədər kətin. Bir əskər məktubunu oxumaq üçün sən özün də gərək qəlbən əskər olsun.